Azərbaycan. Hörmətli tamaşaçılar, efirimiz davam edir. Cüdoçularımız kimi alpoqutçularımız da beynəlxalq arenada özlərini yaxşı tərəfdən göstəriblər. Milli komanda müsəhəftə sonu Gürcüstanda keçilən turnirdə uğurla çıxış edib. Elə Suziyamızın qonağı Alpoqut Federasiyasının prezidenti Aqil Acalovla idmançılarımızın nəticələri barədə danışacaq. Aqil müəllim, xoş gördük sizi. Xoş gördük. Aqil müəllim, istərdim öncə ondan başlayaq ki, bu nə yarışıdır? Ümumiyyətlə, milli komandamız həmin turnirə neçə idmançı ilə getmişdi? Ümumiyyətlə, gözləntilər nə idi? Onu qeyd etmək istəyirəm ki, bu yarış Dünya Alpoqut Federasiyasının təşkilatçılığı ilə Gürcüstan Alpoqut Federasiyasının ev sahibi ilə keçirilmiş bir Avrasiya kuboku idi. Bu kubokda 5 ölkə iştirak edirdi. Rusiya, İran, Türkiyə, Gürcüstan, Azərbaycan, yəni seçmə idmançıları iştirak edirdi. Ümumilikdə 120 idmançı iştirak edir bu yarışda. Azərbaycan Alpoqut Milli Yığma Komandası da bu yarışa 35 nəfər idmançı ilə qatılmışdı. Təbii ki, gözləntilərimiz böyük idi və elə də oldu. Vətənə 19 medalla qayıtdıq. Onlardan 14-ü qızıl, 3-ü gümüş və 2-si bürünc medal. Kifayət qədər yüksək nəticə. Yarışın təşkilatçılığı barədə nə söyləmək olar? Yarış yüksək səviyyədə təşkil olmuşdu. Yəni, hər şey gözlədiyimiz kimi olmuşdu. Bildiyiniz kimi, ümumiyyətlə, idmançının inkişafı, bildiyiniz kimi, yeni idman növüdür. İdmançının inkişafı rəqabət lazımdır. Bu rəqabət üçün də bölgələrdə bu idman növü daha da kütləvləşməlidir. Ümumiyyətlə, bu istiqamətdə hansı işlər görülür? Nəzərinizə çatdırım ki, bu federasiya yeni olmağına baxmayaraq, bu çox qədim bir idman növüdür. Yəni, tarixi köklərə bağlı olan bir idman növüdür. Bəli, bu günləri bizim bölgələrdə aktiv inkişafımız gedir və bu yaxın zamanlarda da cəbhə bölgəsində bizim may ayında silahlı qüvvələrin günü həsr olunmuş bir Respublika turnirimiz keçiriləcək. Ümumiyyətlə, biz çalışırıq bu günləri Bakıdan qırağa çıxa, bölgələrdə tez-tez turnirlər təşkil edirik. Təbii ki, bu artıq bizdə ənənə halı halıbdır və qarşılığı gələn aylarda təbii ki, bunu siz də görəcəksiniz. Hansı beynəlxalq turnirlərin keçirilməsi planlaşdırılır? Ümumiyyətlə, beynəlxalq turnirdən qabaq bizim may ayının oyununda hər il ənənəvi olduğu kimi bu ildə Ümum Respublika seminara keçiriləcək Ulu Öndər Heydər Əliyevin xatirəsinə həsr olunmuş. Ondan sonra biz avqust ayında yenə də Gürcüstanda təşkil olunacaq Dünya Kubokuna hazırlaşırıq. Bu dəqiqə hazırlıq gedir. Yəni, əsas bu dəqiqə bu qarşıda Silahlı Qüvvələr gündən bağlı Heydər Əliyevin xatirəsinə həsr olunmuş Ümum Respublika seminarı, bir də Dünya Kubokuna hazırlıq gedir. Ümumiyyətlə, hansı idmançılara qeyd edərdiniz ki, ümumiyyətlə, ondan birinci qızıl medal gözlənirdi, birinci götürdü. Ümumiyyətlə, favoritlər proqnozları doğrultular mı, yoxsa sürpriz nəticələr də başladı? Açıq edin, sürpriz nəticələr olmadı. Favoritlər özlərini doğrultdular. Burada mən xüsusilə Elsəvər Purinin adını qeyd etmək istəyirəm, Cəfərov Cəfərin adını qeyd etmək istəyirəm. Xanımlar arasında Məmmədova Tərgülün adını qeyd etmək istəyirəm ki, yarışda çox yüksək texnika nümayiş elətdirdilər və bir neçə versiyalarda medal qazandılar. Aqil müəllim, təəssüf ki, bizə ayrılan vaxt burada başa çatır. Qarşıda daha bir xəbərimiz ol. Təqdim edirəm, həmin xəbəri bildiriz. Belə ki, güləşimiz Rio Olimpiadasından lisensiya qazanıb. Həmin xəbəri bildiriz. Çox güzel.